deməli bu gün saat 5-də icazə verdilər ki, Şivalan 3 saylı istintak təcrizxanasında Tod bəy tibbi müayinəsi üçün icazə verildi və mən getdim. Mənə tək icazə verilmişdi. Mən getdim, orada kolon rəhbərliyi və penitensiar xidmətin həkimləri, tibb bacısı və s. gözləyirdi. Sanitar tibbisiyə mən apardılar, qarşılayıb. Tod bəy də oradaydı. Yəni, mən Tod bəyi ilk növbədə yoxladım, müayinə elədim. Ondan sonra onunla danışdım. Təbii ki, o penitensiar xidmətin həkimlərindən və kolon rəhbərindən razılıq edirdi. Çünki o münasibətdən, davranışdan, hər gün onun tibbi hissədə müayinəsi, yoxlaması, mən gedəndə də artıq qan götürülmüşdə analiz üçün. Və Tod bəy müayinə eləyəndən sonra mən onun səhətinin yəni ciddi olduğuna izah elədim və xahiş etdim ki, açlığı dayandırsın. Əslində, ərkinəm çünki Tod bəylə biz əqidə yoldaşıyıq, neçə ildir bu mübarizədə yol gəlirik. Ailəvi yaxınlıq, özümüzün şəxsi münasibəti yaxındır və s. Yəni, bütün bu münasibət fonunda mən onu ərkindən xahiş etdim. Amma o, bunun israrla davam etmək fikrində olduğunu bildirdi. Bundan sonra isə mən xahiş etdim ki, heç olmasa biz hansı bir yardım göstərək. Çünki Tofiq bəy aclıq eləyir, həm qidadan imtinayıb, həm də o adi su qəbul edir. Adətən aclıq eləyən şəxslər həm də müəyyən qədər duz məhluları qəbul edilməli ki, elektrolit balansı pozulmasın. O ilə bağlı biz onu, mən ona izah etdikdən sonra razılaşdı və beynədaxil infuz elədi. Bir litrə yaxın maya köçürüldü, müxtəlif ürək dərmanları köçürüldü, B qrup vitaminlər vuruldu, müəyyən qədər ürək dərmanları vuruldu. Yəni, bu belə bir dəstək verildi. Ondan sonra isə Tod bəy öz otağına getdi və biz bu məsələyi aktlaşdırdıq və deməli, mən gəldim. Deməli, kolondan istintak təcrizxanasından çıxdım. Sonra jurnalistlərlə görüşdük. Mən jurnalistlər vasitəsilə ölkə başçısına, cənab prezidentə müraciət etdim ki, siyasi iradə nümayiş etdirsin və Tofiq bəyin şəxsiyyətini, Qarabağ qazisi olmasını, müstəqillikdə iştirakını, sonra səhhətin durumunu, ciddi yanaşı xəstəlikləri olmasını və s. nəzərə alaraq onun həbs qət imkan tədbirini dəyişdirmək və mülki şəraitdə müalicəsini təşkil etmək üçün bir siyasi iradə nümayiş etdirməsini xahiş etdim. Dəyər halda proseslər gedir, yəqin ki, ümidvaram ki, buna bir müsbət reaksiya verdilər.